Azərbaycanda metro və avtobuslarda minimum gediş haqqı artırılıb və 40 qəpiyə çatdırılıb. Qərar fevralın 3-dən qüvvəyə minir. Bildirilir ki, tarif dəyişikliyi nəticəsində yaranacaq əlavə vəsait avtobus parklarının yenilənməsinə imkan yaradacaq. Daxili İşlər Nazirliyinin İranın casus şəbəkəsinə qarşı xüsusi əməliyyat keçirdiyi bildirilir. Əməliyyat nəticəsində Salam News İnformasiya Agentliyi və İntiras internet resursunun əməkdaşlarının saxlanıldığı haqqında məlumat var. Nazirlik bildirib ki, xüsusi əməliyyat tədbirləri nəticəsində Bakıda və digər bölgələrdə 7 nəfər şübhəli şəxs qismində saxlanılıb. Azərbaycan Xarici İşlər Nazirliyi ölkə vətəndaşlarına İrana səyahət xəbərdarlığı edib. Nazirlik bildirir ki, İranda qeyri-sabit vəziyyət və Azərbaycanın diplomatik nümayəndəliyinə qarşı terror aktı nəzərə alınmaqla zəruri olmadığı təqdirdə bu ölkəyə getməmək. Səfər edənlərin isə yüksək ehtiyatlılıq nümayiş etdirmələri tövsiyə olunur. Tehrandakı Azərbaycan səfirliyi diplomatik fəaliyyətini tam dayandırsa da, bu Təbrizdəki baş konsulluğun fəaliyyətinə şamil olunmur.